Balakəndə minik avtomobilinin vurduğu piyada Zaqatalı xəstəxanasında dünyasını dəyişib. Balakən şəhər sakini 62 yaşlı Bəxtiyar Osmanov Heydər Əliyev prospekti ərazisində yolu keçmək istəyən zaman rayon sakini Faiq Həşimovun idarə etdiyi VAZ-2107 markalı minik avtomobili onu vurub. Qəza zamanı ağır qapalı kəllə beyin travması alan Bəxtiyar Osmanov Zaqatalı rayon mərkəzi xəstəxanasına aparılıb. Xəstə Zaqatalı rayon mərkəzi xəstəxanasına daxil olduqdan bir neçə saat sonra aldığı ağır xəsarətlərdən həyatını itirib. Faktla bağlı Balakən rayon polis şöbəsində araşdırma aparılır.